Şimal axını və şimal axını 2 boru kəmərlərində törədilmiş partlayışlar təxribatın nəticəsidir. Muğan TV kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu barədə İsveç Təhlükəsizlik Xidməti məlumat yayıb. Məlumata görə boru kəmərinin yaxınlığında partlayıcı qalıqları aşkar edilib. Xatırladaq ki, bu il sentyabrın 26-sında Rusiyanın Avropaya qaz ixrac elədiyi şimal axını və şimal axını 2-də boru kəmərlərində partlayışlar baş verib. Danimarka və İsveç hökumətləri hər iki kəmərdə sızmaların bir neçə 100 kilogram trotil ekvivalentinə 2 partlayış nəticəsində meydana gəldiyini bəyan eləmişdilər.